Sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, yay fəslində bir çox insanlar gün vurma keçirir. Bu da insanlarda ürək bulanma və baş gicəllənməsi kimi halların yaranmasına səbəb olur. Bəs gün vurma hallarının qarşısını almaq üçün nələr etmək lazımdır və ilkin tibbi yardım nə olmalıdır? Bununla bağlı isə bizə daha ətraflı məlumatı Ceyhun bəy çatdıracaq. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli uğurlu olsun. Deməli, gün vurma birbaşa düşən günəş şüalarının, yəni düşən günəş şüalarının orqanizmə birbaşa təsiri nəticəsində baş vermiş bir haldır. Gün vurma əsasən 5 yaşdan aşağı uşaqlar, 65 yaşdan yuxarı yaşlı şəxslər, hamilə qadınlar, eyni zamanda xroniki ağciyərliyə çatmamaz olan xəstələr, ürək damar xəstəlikləri olan xəstələr, infeksion xəstəlikləri olan xəstələr, deməli hormonal patologiyalar olan xəstələr birbaşa gün vurma halına məruz qala bilər. Gün vurma deməli 3 dərəcə var, yüngül, orta, ağır dərəcələr. Bu xəstəlik simptomatikasına əsasən təyin olunur. Gün vurma hallarında əsasən əlamətlər deməli baş gicəllənmə, ürək bulanma, qusma, baş ağrıları, tərləmə, eyni zamanda təzyiqin düşməsi xəstələrdə baş verə bilər. Bu hallarda ilkin yardım olaraq xəstələri biz deməli yəni vətəndaşlar təzyiq tibbi yardıma qədər, qaspitala qədər vətəndaşlar kölgə olan bir yerə, günəş şüalarının düz düşən günəş şüaları olmadığı bir yerə, sərin bir yerə aparılmalıdır. Əgər xəstə adekvatdırsa, maye qəbul olmalıdır. Sərin şəkildə maye verilməlidir xəstəyə. Əgər adekvat deyilsə, maye qəbulu göstərişdir olmaz. Eyni zamanda büküşlərə soyuq kompres qoyulmalıdır və ondan sonra təcili tibbi yardım çağırılıb, ixtisaslı yardım olunmalıdır. Deməli, gün vurma hallarında eyni zamanda ağırlaşdırıcı amillər də baş verə bilir. Yəni, gün vurmuş xəstə baxmayaraq, dərəcəsinə asılı olmayaraq, yüngül, orta və ya ağır olsun, xəstə 24 saat ərzində nəzarət altında olmalıdır. Çünki istənilən var, narahatlıq baş verə bilir. Bu, əsasən ürək ritimlərinin pozulması, sinus taxikardiyası, səyirici aritmiya və s. Eyni zamanda hipertensiv hallar kollaptoid vəziyyətə gətirib çıxarır və ağır dərəcəli gün vurma hallarında komatoz vəziyyət hətta ölümlə də nəticələnə bilər. Ceyhun bəy, bəs bu halın yaşanmaması üçün insanlara nə məsləhət görərdiniz? Məsləhətimiz odur ki, xəstələr deməli, saat 12-17:00 arası, yəni bu 5 saat müddətində düz düşən günəş şüaları altında gəzməsinlər. Və eyni zamanda hava çox hərarətli, isti olarsa, xroniki xəstəlikləri olan xəstələr daha çox sərin bir yerlərdə, kölgə bir yerlərdə istirahət etmələrin məqsədə uyğundur. Yəni 12-17:00 arası gəzməyə qətiyyə məqsədə uyğun sayılmır. Bəs bununla yanaşı maye qəbulu da düzgün tənzimlənməlidir? Bilirsiniz, gün vurma hallarında əgər xəstə adekvatdırsa, bayaq qeyd etdiyim kimi, huş özündəsə, bayılmayıbsa, qıc olma yoxdursa, maye qəbulu artırılmalıdır. Çünki gün vurma hallarında orqanizm bədən hərarəti artır və hərarət artdıqca bədən susuzlaşmağa başlayır, dehidratasiya başlayır. Ona görə mütləq şəkildə maye qəbulu artırılmalıdır. Lakin adekvat deyirsə, qıc olma varsa, maye qəbulun qəti əks göstərişdir. Təşəkkürlər ətraflı məlumatınız üçün, çox sağ olun. Bəli, çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Siz də çalışın bu qaydalara əməl edin ki, gün vurma halı ilə qarşılaşmayasınız. Yeni səhərlərdə görüşənə dək.